Xoş gördük, hörmətli izləyicilər, Azad Media izləyiciləri, eləcə də dünyada və Azərbaycanda yaşayan həmvətənlərimiz. Bugün Xətai rayonu Yusif Səfərov küçəsi 24, 76 və digər bu ünvanlarda, bax görürsünüz, maşınlarda yüklənib onların əşyaları, onlara xəbərdarlıq olmadan şəxsi mülkiyyətləri sökülüb, onlara ziyan vurulub və haqlı olaraq da bu sakinlərin narazılığına səbəb olub. Onlar bildirirlər ki, onlarla heç bir razılaşma aparılmayıb, baxmayaraq ki, haradasa bir 15 gün bundan qabaq ərazini beləcə dəmirləyiblər. Hər hansı bir müqavilə bağlanmayıb, onların əmlakının dəyəri, onların əmlakının aqibəti necə olacaq? Bununla bağlı hər hansı bir danışıq aparılmayıb, lakin buna baxmayaraq onlara ziyan dəyib, zərər dəyib ki, bu da öz başınalığın əlamətidir. Və mən indi çəkə-çəkə gedəcəm, indi burada vətəndaş özünü təqdim edəcək və deyəcək ki, nə baş verib, niyə bu hadisələr baş verib, insanlara niyə ziyan vururlar. Ərazidə həm də mən indi gördüm, Real TV-nin əməkdaşları da buradadır, çox sağ olsunlar ki, vətəndaşın harayına səs veriblər. Adətən bunu biz müstəqil jurnalistlər edirik. Özünüzü təqdim edin, zəhmət olmasa. Hüseyin Quliyev, David Safety-nin hüquq departamentinə baxıram. Aha. Hal-hazırda, belə deyim sizə, faktiki olaraq burada söküntü işlərinin başlanıldığına səbəb yaradacaq və bunları sübut edəcək. Dağıdıblar, faktlarımız var. Baxın, bir ay bundan qabaq bizə bu barədə, söküntü barəsində məlumat sadəcə şifayət edib, heç bir sərəncam, heç bir qətnamə verilməyib. Buna yanaşı olaraq məhkəmənin qətnaməsi olmadığı halda belə, məhkəmənin qərarı olmadan halda burada şüşələr sındırılır, qapılar çıxardılır, təzyiq göstərilir və insanları narazı edirlər. Fakt bundan ibarətdir ki, bizə sərəncam göstərilmir. Biz məhkəməyə müraciət etmişik və dəfələrlə bizim şikayətimiz olduğu halda belə bizim şikayətimizə baxılmır. Zülfəli İsmayılov adlı Bakı Şəhər İcra Hakimiyyətinin nümayəndəsi kimi, zamı kimi özünü təqdim edən şəxs bizə yaxşı edirəm, əcəb edirəm, sökün. Baxın, obyektlərin qapıları sındırılır, şüşələri sındırılır. Sanki biz burada Azərbaycan vətəndaşı deyil də bir erməniyik. Və hər bir şüşələri sındırıb, bəli, bəli. Mülkiyyət hüququ pozulub və içəri daxil olublar. Ən azından bu sındırılmadan baş verə bilərdi. Bu bəli, bəli, sındırılmadan. Bəli. Biz sökülməsin demirik. Sadəcə bizim təbii ki, abadlıq işləri aparılmalıdır, amma vətəndaşlar razılaşdırıldıqdan sonra sərəncam göstərilməlidir. Faktiki o sərəncam göstərilmir. Abadlıq işləri aparılmır və biz bu qədər əziyyət çəkirik. Heç kim sizinlə 3000 kvadratdan pul təklif edilir. Bəli. Sizinlə hər hansı Bakı Şəhər İcra Hakimiyyətinin nümayəndəsi hansısa bir müqavilənin şərtlərini müzakirə edib mi? Əksinə, gəlib də deyib də ki, sökürük, siz kimsiniz, çıxın çölə. Mən cavab verdiyim halda isə məni polislə hədələyərə, zəng eləyərək polislər gəlib mən bölməyə apar. Yəni, budur. Orada da qeyri qanunu olub, qeyri qanunu olaraq aparılma əməliyyatları keçirdik. Polis əməliyyat qrupu gəlib ora. Sifarişlə zənginə alansı bir işdir. İstəyirsə qapılara baxın. Buradakı qapında sökülüb, qabaqda qapılar var, onlar da sökülüb. Və bir şeyi də nəzərinizə çatdırım ki, bu söküntü zamanı bizim kupçalarımız da var və torpaq da özəldir. Yəni, bina söküldü, torpağı nə edəcəksiniz? Torpaq da özəlləşdirilir. Bəli, bəli, bəli. Əksər sakinlərin olan sonuncu evləridir, sonuncu yeridir, çörək qazandıqları yerdir. Bizim şirkətdə 130 nəfər işçi var. 130 işçi, 130 ailə neynəsin? Kvadratda 3000, amma hara baxırsa 10.000-dir kvadratı. 10.000-dən aşağı kvadratura yoxdur. Və belə bir hal baş verdiyiniz zaman biz əlacsız qalırıq. Məhkəməyə müraciət edəmişik. Məhkəmədə bizim işimiz gedir. İnzibati məhkəmədə iş gedə-gedə bizə dəxli yoxdur. Sökəcəyik deyib qapıları sındırırlar. Belə bir şey olarmı? Zülfəli İsmayılov necə insandır ki və buna yol versin? Deyir ki, bax, Sovetli də mən sökmüşəm, Kubinkanı da mən sökmüşəm. İşdiyim qədərə bunun fəxr edir. Papayını da mən sökmüşəm. Yox, bax, Sovetli də o sökə bilər, Kubinkanı da o sökə bilər, amma bu atasının xeyratı üçün eləmir. Dövlət layihəsinə uyğun olaraq eləyir. Dövlət layihəsinə uyğun olaraq da vətəndaş razı salınır, əmlakının dəyəri ödənilir və ya köçürülür başqa yerə. Cənab Prezident
heç bir şey deməyib. Mən fikirləşirəm ki, cənab prezident sərəncam yazmalıdır. Bu sərəncam göstərilməlidir. Kvadraturasına qədər müəyyən tələb olunan rəqəm olmalıdır. Biz o rəqəmə razı deyiliksə əgər məhkəməyə müraciət verəməli, ədalət bir hansısa şəkildə... Hansısa məbləğ təklif olunub sizə? Sözdə sadəcə 3 min. Kvadratla yoxsa necə? Kvadratı 2 min, 3 min. Zatən 10 minli 3 milyon nə qədər yuxarı obyektlərdir. 300 min, 400 min. Burada hamının kvadraturası 100, 200, maksimum 260 kvadratdır da. Yəni bunun o tərəfi... Danışın. Bəli, sərəncam təqdim edilmir. Heç bir şey təqdim edilmir. İnsanların üstündən şiddət göstərilir. Qışqırılır, polis çağırılır, polis müdaxilə edilsin istənilir. Niyə? Niyə müdaxilə edir polis? Çıxartsınlar. Yəni belə. Yəni, məhkəmə qərarı var bunun üçün? İcra nümayəndələri gəlir. Məhkəmə qərarı yoxdur. İcra qərarlarını eşitdiyim qədəri ilə daha bunlar istəyir ki, geri tarixdən İcra qərarlarını həyata keçirən şəxslər gəlir, yoxsa sıravi polis? İcra qərarlarını həyata keçirən polislər gəlir, yəni sıravi polislərdir. Amma onlar məhkəmə qərarı olduqda müdaxilə eləyə bilərlər. Yoxdur, qərar yoxdur. Onlar da istəyir ki, köhnə tarixdə məhkəmə qərarı alınsın. Yəni, faktiki olaraq budur, problemimiz budur. Cəmil müəllim... Verin zəhmət olmasa mikrofonu. Özünüzü təqdim eləyin. Durma. Burada sizin obyektiniz? Hə. Gözlə. Danışın zəhmət olmasa Cəmil bəy. Mən Hatif Cəmil Rızıoğlu. Demək, bu obyekt mənəkidir. 20 ildir bu obyektdə fəaliyyət göstərirəm. Şərir Hovuz. Bəli, bəli. 20 ildir bu obyektdə fəaliyyət göstərirəm. Yəni, şəxsi mülkiyyətinizdir. Bəli, şəxsi mülkiyyətinizdir. İndi heç bir sənəd təqdim eləmədən, razılaşma olmadan gəldilər ki, boşaldın təhsili, biz buranı sökürük. Biz də deyirik, heç bir razılaşma haqqı yoxdur. Heç bir məbləğdən söhbət getmir. Yəni, şifahi deyirlər 2000, 2500, 3000. Biz də maraqlanırıq 8000, 10000, 15000 deyirlər obyektin kvadratı. Deyirik, elə pul verin ki, biz də gedək özümüzə heç olmasa... Başqa yerdə obyekt ala bilək. 200 kvadrat almayaq, 100 kvadrat ala bilək ki, biz işimizi davam edək. Bu gün də tezdən gəldilər, hansı obyektin qapısı bağlı idi. Lomla bırdılasındırdılar. Gördüm. Bəli. Özünüz gördünüz da. Bizimki açıq idi deyə bizi sındırdıq. Bizim 130 dənə işləyirdi, onları da çəkib. Aha. Bizimki qapı açıq idi deyə sındırmadılar. Deyirlər, axşama kimi boşaldın. Biz hara gedək? Heç bir razılıq yoxdur, heç bir pul tərkib olmuyor. Müqavilə bağlanmıyor. Heç bir müqavilə bağlanmıyor. Desinlər, müəyyən məbləğ təyin eləsinlər, biz də gedək, Allah köçək. Söcündünə hansı şirkət edir, yoxsa... İcra hakimiyyəti, Bakı şəhər icra hakimiyyəti. Bakı şəhər icra hakimiyyəti özü keçirdir, yoxsa onunla müqavilə bağlayan hansısa şirkət? Bilmirik də, bizə heç bir sənət təqdim eləmir. Sizə müraciət edilən kimlərdir? O da icra hakimiyyətinin nümayəndəsi. Bizə deyənlər, bu xəta icra hakimiyyətinin nümayəndələri, bir də Bakı şəhər icra hakimiyyətinin nümayəndələri. Xəta irən icra hakimiyyəti nədir? Polisdən gəlirlər ki, məhkəmə qərarı var əllərində. Polis bizə düzdür, mənə heç bir müdaxilə eləmədi. Ancaq o, hansı qapı bağlı idisa, kim narazılıq eləyirdi, zorla elə lomla sındırdılar qapıları ki, təcili axşama kimi boşaldı. Yəni, qalmışıq belə, hara gedər, neynəyər, kimə şikayət eləyər. Dövlət başçımız sakinlərin hüququnun qorunması ilə bağlı sərəncam verir. Bunlar da sərəncamın əksinə gedir. Yəni, belə olmaz axı. İndi xahiş edirik dövlət başçımızdan ki, bizə bir kömək eləsin. Biz cənab prezidentimizə arz edirik, başqa işimə arz edirik. Təşəkkür edirəm. Gidək o birilərini də çəkək. Bax, görürsünüz necə dağıdıblar. Yəni, əmlakı dağıtmağın kimə nə ziyanı var? Niyə vətəndaşı
Bax görürsüz necə dağıdıblar. Baxın, baxın. Necə dağıdıblar. Elə bil ki burada bir sütun dağını Fərhad külüngü ilə çalıb dağıdıb. Belə olmaz ki. Bu vətəndaşı yerləşdirin. Ona razılığa gəlin, müqavilə bağlayın. Şərtlər qanuni olaraq nədirsə, o cür eləyin ki, vətəndaş da nə narazı qalsın, nə istəyir vətəndaş? Deyir ki, məndə 200 kvadrat metrdir, heç olmasa 100 kvadrat metrliyin pulunu verin və ya mənə bir obyekt verin bu ərazidə, mən ora köçüm, yer verin ki, ora köçüm, orada öz işimi görüm. Bunlar həm də orta sahibkarlardırlar, kiçik sahibkarlardırlar, onların vergi ödürlər, vergi bu dövlətin sütunudur, vergi ödürlər, işçiləri var, neçə ailəyə buradan əmək haqqı aparır, ailəsini dolandırır. Adamlar keşik çəkən vəziyyətdə dayanıblar. Belə olmaz. Dövlətdən vətəndaşı narazı salmayın. Böyük-böyük də ərazilərdir. Bax, burada da qapını qırıblar. Burada da qapını qırıblar. Qapını qırıb keçiblər içəri. Ayıb yəni, bu adamlar, bu qapılar bilirsiniz, bir qapının qiyməti neçəyədir? Ayıb yəni, ayıb. Etməyin belə, vətəndaşı narazı salmayın. Bu, siz hamınız burada çalışanlarsınız? Görürsünüz nə qədər insan var ki, hansı ki. Onlar burada çalışırlar, vergi ödəyirlər. Ailələrinə qazandıqları əmək haqqı ilə dolandırırlar və bu qədər adamı həm də işsiz qoyursunuz. Ən azı bir müqavilə bağlamaq lazım idi. Əgər dövlət layihəsizsə, bura gələnlər dövlət adamları olub. Müqavilə müqavilənin şərtləri var tərəflər. Bu şərtlərlə tanış olur, razılaşır və ya ortaq məxrəcə gəlir. Bundan sonra isə həmin ərazi tam köçürüldükdən sonra söküntü işlər apar. Bizdə isə adamlar içində olduğu zaman adam olduğuna belə fikir vermirlər ki, burada vətəndaş var, burada canlı var. Onlar xəsarət ala bilərlər və başlayırlar sökməyə. Göstərdiyimiz bütün söküntülərin içərisində vətəndaşlar ola-ola bu söküntülər həyata keçirilib. 130 nəfər demələrinə görə burada, bax bu gördüyünüz adamlar, 130 nəfər, görürsünüz küçəyə də çıxartmırlar ki, yanlış anlaşılar. 130 nəfər hazırda işsizliklə üz-üzə dayanıb. Kimsə danışacaq? Bəli. Tamam, mən də danışarım, onu sən də danışarım. Bəli. Özünüzü... 1997-ci ildə bizim bu istisalatımız işləyir. Mən özüm uca 20 ildən çox buradayım. Yəni bizim bu sökməyə, şey eləməyə görə çox pis olub ki, cəmaat hamısı evdə çörük pulu aparır. Yəni birdən-birə bu boyda milləti belə qoymayıb, çox pis vəziyyətdə düzgünlük deyil. Nə əsas gətiriblər buranın sökülməyini, nə tikiləcək, nə üçün, layihə nədir? Valla onu deyil. Şey park salınacağı söylənilir, Sevgi Parkı. Yəni bizə risk edirlər bu xəbəri, biz heç xəbərimiz yox idi. Oturub işləyirdilə, belə-belə ucu söküntü gedir. Adamlar içində ola-ola. Bəli, bəli. Başqa kimsə danışacaq da. Ha, buyurun. Özünüzü təqdim edin. Hər kəsə salam. DB Safety şirkətinin istehsalat rəhbəriyəm mən, tikişdən bağlı. Bu görmüş olduğunuz insanları, yüzün üzərində insanları biz sıfırdan alıb, bunları yetişdirmişiz, bunları öyrətmişiz və biz burada çörək verməyə çalışıyoruz. Amma duyuyoruz ki, bizim ofisimiz sökülüyor və içində insanlar ola-ola, və bura nə olacaq onu da bilmiyoruz. Duyduk ki, bura park olacaqmış.
Yəni park mı mühümdür, yoxsa çörək zavodu mu mühümdür? Biz onu başa düşə bilmirik. Yox, park mühümdür təbii, amma şərtlərlə müqavilə bağlanmalıdır. Vətəndaş və ya obyekt köçürüldükdən sonra park salınmalıdır. Bəli, bilgiləndirmə mi? Yox, heç bir şey yox. Bir baxıyorsunuz ki, sökməyə insanlar gəlmiş. Bu şəkildə olmamalıdır axır. Bu qabaqçadan bilgi verilməlidir, buraya bir yer təmin edilməlidir, şərtləri sağlanmalıdır. Baxın, biz fabrikdən işi bıraqmış, gəlmişiz buraya ki, bizim yerimiz niyə sökülür deyə. Fabrik necə adlanır? Fabrikimiz Debes Safety şirkətinin fabrikidir, evet. Bizim fabrikimiz bura Atyalı'da. Bura satış nöqtəsidir. Bura satış və burada da bizim 30'a yaxın işçimiz çalışıyor hali-hazırda. Yəni ona görə ki, biz bundan narazıyız, böylə bir şey istəmiyoruz. Biz yetkililərə qarşı istiyoruz ki, bilgiləndirmə yapılsın, hər şey kural qaydəsində yapılsın. Bu şəkildə olmasın yani. İdraç mərkəzindən sizə heç bir məlumat gəlmədi. Heç bir bilgimiz yox, heç bir bilgimiz yox. Sadəcə duyuyoruz ki, birdən gəlmişlər, biz burayı sökəcəyiz. Bildiriş olmuyor. Yox, yox, öylə bir şey yox yani. Bizim bildiyimiz qədərlə. Qəfildən gəliblər. Bilmiyoruz. Heç əvvəllər də bir hər hansı bir görüş və ya məlumatlandırma belə hallar olub mu? Belə hallar benim bildiyim qədərlə olmayıb, amma yani köhnədən bəri buraya biz park yapacağız diye bir bilgi var idi. Ama diyoruz ki yani bu şekilde değil. Böyle habersiz sökülmeye gelmesi düzgün değil yani. Bakın görün 130'a yakın bizim işçimiz burada çörek yiyor. Çalışırlar, çörek yemirler. Bəli, çalışırlar, çörek kazanırlar. Emek hakkı kazanırlar. Bəli, bəli. Ve ona ne alarlar onların öz işidir. İsteyirler çörek alarlar, isteyirler başka şey alarlar. Teşekkür ederim. Başqa danışmaq istəyən var mı? Bu havasız yerdə necə bu qədər adam dayana bilir? Sökülməməsi üçün biz dayanmışıq ki, axıra qədər duracağıq. Heç olmasa çörək ağacımızı itirməyək də. Necə də olmasa biz iş yerdir. Cəmaat buradan çörək qazanır. 97-ci ildən bəri fəaliyyət göstəririk. Bir il ərzində 12 milyona yaxın dövriyyəmiz var. Dünyanın hədsiz, belə deyim də sizə, öz məhsullarımızdır. Dünyanın bir çox ölkələrində öz məhsullarımızı satırıq. Vıstıfqa olaraq Azərbaycanımızı təmsil edirik. Bizim əməkdaşlarımızın öz əziyyəti ilə tikdiyi formalardır. Hansı ki, biz bunları satışını edirik ki, istehsalatımızdır. Bəli, yerli istehsalatdır. Yerli istehsalata dəstək olmaq lazımdır. Burada götürüb bizim yerimizi sökürlər. Biz sökürük, sonra baxarıq pul məsələsi. Olmur axı belə. Yəni biz çalışmalıyıq ki, nə isə əldə edək. Çalışmalıyıq ki, mübarizə aparaq. Okey, bu binanı söktünüz. Bəs buranın torpağı nə edəcəksiniz? Torpaq ki, özəldir. Buranı verəndə fikirləşərdiniz. Siz indi niyə məhkəməyə müraciət eləmirsiniz? Məhkəməyə müraciət olunur. Faktiki olaraq məhkəmə gedir. İnzibati məhkəmədə ardı gedir bu prosesin. Məhkəmə prosesi yekunlaşmamış başlayıb. Bəli, bəli, bəli. Zaten məhkəmə qətnaməsi olmamış. Qərar qəbul edilməmiş. Bunlar sökə bilməz. Onlar birinci növbədə öncədən deyiblər ki, buranı sökəcəklər. Öncədən bizə necə deyir? Sözdə gəlin. Gəlin mən də müqavilə bağlamayım. Gəlin mən də sizə deyim, sizin evinizi sökmək istəyirəm. O söz olmur axı. Yəni siz bu müqavilə olmamışdan qabaq ilk öncə nə edir? Sərəncam çıxarılır. Sərəncam gətirilir. Bu məqsədlə bunlar tikiləcək deyilir. Biz okey deyirik. Ancaq məbləğ deyilməlidir. Məbləğdə razılaşma olunmalıdır. Razılaşma olmayanda qarşılıqlı razılaşma olmayan. Onlar müraciət edir məhkəməyə. Məhkəməyə müraciət etdiyi halda siz Bakı Şəhər İcra Hakimiyyətini vermişsiniz məhkəməyə? Bakı Şəhər İcra Hakimiyyəti və Xətai rayon İcra Hakimiyyətinin nümayəndələri gəlməlidir. Biz MKM əldə etmək istəyirik, mümkün toxunulmazlığı. Amma bunlar deyir ki, bizə dəxli yoxdur. Biz məhkəmə zat bizim üçün heç nədir. Belə də deyirlər. Qanun bizik. Yəni qanun budur, bunlardırsa biz belə bir qanun istəmirik. Zülfəri İsmayılovdur şəxs. Zülfəri İsmayılov Bakı Şəhər İcra Hakimiyyətində bu layihələndirmə şöbəsi var, orada çalışır. Orada onu qabağa verirlər, o da düşür, nə belə adamdır ki, daha doğrusu burada bu hamısı xanımdır, bir söz deyə bilmirsən, nə deyim. Elə bir insandır ki, bunun qarşısında polisə zəng edir, iş verir, deyir gəlin bunu tutun, belə deyin, elə girin, sökün, belə olmur axı. Biz insanıq, Azərbaycan vətəndaşı, bizim Azərbaycan pasportumuz var. Bizim haqlarımız var, hüquqlarımız var, demokratiyamız var. Diktatorluq eləmək lazım deyil. Mən inanmıram ki, yuxarıdakı vəzifəli məsul şəxslər bu barədə məlumatlıdır. Onlar məlumatlı olmasalar bu həyata keçirilməz. Yox, belə bir icraatın məlumatlı olmasına inanmıram. Yəni, qanunsuz icraat həyata keçirilir. Bəli, bəli. Təşəkkür edirəm. Buyurun. Bura çox istəyir. Allah, gördüyünüz bu şəxslərin
Hamısı bax burada dayanacaklar bugün. Bütün günü burada dayanacak. Gör nə qədər insanı işindən ayırıblar. Bir icazəsiz, bir qeyri-qanuni hərəkətə görə. Bax, bu gördüyünüz adamlar bugün bütün günü burada dayanacaklar ki, öz iş yerlərini qorusunlar. Bunun başqa bir adı yoxdur. Azərbaycan Respublikası konstitusiyası var. Vətəndaşların konstitusion hüquqları var və hər bir vətəndaşın hüququ bu ölkədə qorunur. Azərbaycan Respublikasının prezidenti hər zaman deyir ki, cənab Ali Başkomandan hər zaman deyir ki, vətəndaşın hüquqlarını qoruyun, orta biznes işçilərini, orta biznesmenlərin fəaliyyətinə maneçilik törətməyin, vətəndaşlarla bu aqressiv davranmayın, bu cür halları aradan qaldırın. Bizdə isə, bax gördüyünüz kimi, hal-hazırda isə bütün bunların əksi həyata keçirilir ki, bu da vətəndaş məmur münasibətləri arasında aqressiya yaradır. Vətəndaş dövlət münasibətləri arasında aqressiya yaradır. Və bütün bunların ən sonda yenə zərbəsi dövlətə dəyir. Vətəndaş öz dövlətindən narazı düşür. Və bütün bu narazılıqların arxasında da azsaylı oliqarxların, oliqarx deyək də bunların adlarına, dövlət idarələrində məskunlaşan dırnaqarası oliqarxların bax, ortaya qoyduğu məhsul budur, bax, budur, göstərdikləri budur ki, vətəndaşı dövlətdən narazı salırlar. Mən ad tapa bilmirəm bu ada ki, məsələn, Kubinkada da mən söküntülər zamanı çəkilişlərdə olmuşam, orada da görmüşəm ki, vətəndaşla yaxınlaşıblar müqavilə bağlamaq istəməyən adamlar, evini daha baha satmaq istəyən adamlar dirəniş göstərib, amma obyektlərdə, bax, bugünkü kimi, gəl qəfildən gəl, obyektləri sök, dağıt, belə hadisə mən ilk dəfədir görürəm. 2009-cu ildən, bax, bu Bakı Şəhər İcra Hakimiyyətinin məhz həmin adı çəkilən şəxsin başçılığı ilə aparılan həm Yasamal rayonunda, həm Sabayıl rayonunda, həm Nəsimi rayonu ərazisində aparılan bütün söküntülərin çəkilişlərində iştirak eləmişəm və onları canlı vermişəm və ya çalışdığım kanalların, dövlət kanallarının sayəsində göstərmişəm, yazmışam. Amma orada da narazılar var və bu onun haqqıdır. Mən evimi satmıram deyə bilər. Mən bilmirəm, siz baxdınız ya yox bu yaxınlarda. Avropa ölkələrindən birində o yerdə ki, körpü tikiləcəkdi, adam evini satmadığına görə körpünü elə tikiblər ki, o ev qalıb ortada, hər tərəfindən körpü keçir, evə isə dəyməyiblər. Bu onun şəxsi mülkiyyətidir. İstəyər satar, istəməz satmaz, razılığa gələr, gəlməz. Deməli, onunla uyğun bir dildə danışmaq lazımdır ki, vətəndaş dövlətdən narazı qalmasın. Axı, o da buranı saman çöpü ilə almayıb, qazandığı pulla alıb, investisiya qoyub, bu qədər işçiyə əmək haqqı ödəyir. Yerdən çıxmır ki, pul, konfet kağızı vermir onlara. Sizin dilinizdə desə, adətən belə deyirsiniz ki, biz konfet kağızı qoymuruq bura, investisiya qoyuruq. Həmin şəxslər də investisiya qoyublar bura. Bax, bu gördüyünüz şəxslər özləri də investisiya deməkdir. Çünki onlar da buradan əmək haqqı alırlar. Və əmək haqqı aldıqları həmin şirkətdən də dövlətə vergi ödəyirlər, pensiya fondu üçün ödəyirlər və digər fondlar var ki, onlara lazım gəldiyi zaman müraciət olunub da bunlar dedirlər. Amma niyə axı bu vətəndaşı siz narazı salırsınız? Səbəb nədir axı? İcra hökumətinin nümayəndələri kafedə öz kefləndədilər. Gidək. Təşəkkür eləyirəm hər birinizə. Aradı kafe. Birinci yolda, ikinci yolda, solda kafe. Deyilənlərə görə hazırda Bakışəhər İcra Hakimiyyətinin nümayəndələri buradadır. Mən onların da fikrini almaq istəyirəm. Onların da fikrini almaq istəyirəm. Görəsən, başqa kanallar da gəlib məsələ ilə bağlı. Danışmaq istəyirsiniz? Yox, danışmaq istəyirsiniz.
Tamam, tamam. Tamam, tamam. Haradadır o kafe? Burada. Burada kafe yoktu axı. Görək Bakı Şəhər İcra Hakimiyyətinin nümayəndələri nə deyəcək? Aha. Aman buradan gəl. Salam, siz Bakı Şəhər İcra Hakimiyyətinin və ya Xətay rayon İcra Hakimiyyətinin nümayəndələrisiniz? Lütfən deyərdiniz bugün baş verənlərlə bağlı. Vətəndaşlar iddia eləyirlər ki, onlarla heç bir müqavilə bağlanmayıb, şifahi xəbərdarlıq olunub və onların əmlaklar. Siz amma Bakı Şəhər İcra Hakimiyyətinin, yoxsa Xətay rayon İcra Hakimiyyətinin nümayəndələr? Yaxınlaşmışsınız, kamera şəkil çəkirsiniz. Şəkil çəkmirəm mən, canlı yayım eləyirəm. Başa düşdüm də, amma siz onlardansınız, deyilsiniz. Orada işləmirsiniz də, hə? Yəqin ki, kanaldan görənlər tanıyacaqlar sizi ki, siz Bakı Şəhər İcra Hakimiyyətində və ya Xətay rayon İcra Hakimiyyətində. Polis elə belə gəlib oturmur, adamın yanında elə. Bütün vətəndaşlar polislə oturur, çay içir. Niyə qorxursunuz özünüzü təqdim eləməkdən? Biz axı bilir, mən tanıyıram, siz ona görə yaxınlaşmışam. Niyə? Burada çay nə var, çay zadı yoxdur, oturmuşsunuz. Azı salırsınız, siz? Niyə eləyirsiniz elə? Eləməyin belə. Çağırın, normal müqavilə bağlayın. Əlinizdə də bayraq kimi, üzr istəyirəm. Əlinizdə bayraq kimi müqaviləniz olsun ki, mən yaxınlaşdım, müqavilə bağlamam. İstəmədilər. Heç olmasa bunu eləyərdiniz axı. Vətəndaşın əmlakına niyə ziyan vurursunuz, niyə sökürsünüz, niyə dağıdırsınız? Belə olmaz ki. Gidək, onsuz da o danışan deyil. Şeydi, polisi çəkməginə. Gördüyünüz kimi adam özünü təqdim eləmək belə istəmir. Özü özünü inkar eləyir. Bu onu göstərir ki, adam haqsızdır. Adam vətəndaşı dövlətdən narazı salıb. İndi bugün səhər yenə indi bu insanlar gəlib qalxacaq prezident administrasiyasının qabağına qışqıranda deyəcəksiniz adamlar niyə qışqırır? Niyə onları məcbur eləyirsiniz ki, onlar belə bir addım atsınlar? Axı, bunu siz eləyirsiniz. Siz eləyirsiniz, o vətəndaşın ağlına da gəlmir. O vətəndaş sıralı hər gün gəlib işini görüb maaşını alan adam da aksiya maksiya bilən biri deyil. Siz onların beyninə yeridirsiniz, bunu. Danışacaqsınız siz? Danışacaqsınız? Yox, siz başqa kanal üçün danışmışsınız. Aşağı düşün, düşün aşağı. Əlinizdə də tuta bilərsiniz. Səhv bağladınız.
Buyurun, özünüzü təqdim edin. Nəzar İsmailov. Qeyri-yaşayış sahəsi sahibi. Qabaqda qeyri-yaşayış sahəmdir, arxada evimdir. Üstü də evimdir. Aha, üstü də evimdir. Və bu obyekt arxada evimdir. Qeyri-yaşayış sahəsi sahəsi sahəsidir. Ha? Keçid yoxdur, yox. Evin yolu bir yandan. Evin yeri o yandadır. Amma bu buradandır. Səhər gəldilər, xəbər verilər ki, bəs qapını qırırlar, gəl. Gəlmişəm, qapını qırıbım. İndi qapını düzəldirəm bir dəqiqə. Sorusam, qardaş, niyə qırırsın mənim qapımı? Mənim üçün niyə zədə verirsin? Biz bura seçir, bura seçməli deyəm, yaxşı elə seçirsiniz. Ama bir sənədə... Hələ bir də, elə o söhbət orasın, bunu üstündə mən bilmirəm, ABT-mi çəkdim, evimdə çıraxı mənim. Deyirəm, ama bir sənət veribsən, ama bir sənədə qol çəkdiribsən, mənə razıqa gəlibsən, mənə pul təklif edibsən. Hə, sənətlərim görəyir də sana pul təklif edirəm, dedim, gəlif dağda pul təklif edirlər. Bunlarda sənətlər yox demirlər ki, kimin mülkiyyəti kimin nədir, nədir? Çağırırsan, gəlmişəm izra kimi, sənətləri təqdim etmişəm, ölçüləri götürübsən, adım familiya məlumdur sonra, çağır, oturaq, söhbət eləyək. Denən budur, budur, qiymətin nədir, nədir, razılığa gələk. Sənin lomu əlinə alırsan, bura gələsən, mənim evimi dağıtmaq. Mən də durmuşam bura qapının ağzında. Səni buraxmam, lomu əlinə alıb, deyilər, vur, vur buranı, dağıt buranı. Kim deyir? İsmailov, Zülfəli. Zülfəli. Deyir, mən lotuyam. İçin öz şəxsinin mülkiyyəti. Şəxsi, bəli. Vuru, qır buranı. Ama burada oranı qırdı, geldi, sonra gəlir buranı qırmaq. Məhzbat nümayəndələri gəldikdən sonra çəkildilər. Hamısı da qaçdı, getdi. Polislər də getdi. Polislər də getdi. Polisə deyirəm ki, polisə deyirəm, durmuşam, əmlaşmanın qalanı. Polisi çağırırlar asayişi qorumaq üçün. Polis çağırılmasa getməz ki, polisə müraciət edirəm ki, asayişi qorumağa gəlirsə, qardaş, mən mülkümü dağıdılar, mənə kömək elə. Polisin qanında rəsmi müraciət edilən polisə ki, bax durub, deyirəm, bura nə görə durubsan? Asayişi qor, deyirəm, asayişi qorsa mənim evimi dağıdırlar. Niyə müdaxilə eləmirsən? Mən kimi qorursan burada? Məni qorumursan, kimi qorursan sən burada? Zülfəlini qorursan, nə deyirəm, Zülfəlini adam, mən gəlmişəm Zülfəlini qorumağa. Onların nəqli şəxsi müraciəti əsasında gəliblər, vətəndaş müraciət edilər. Mən bura arendatorum burada olanda, arendatoru buradan çıxara bilmirdim. Polisə müraciət elədim ki, mənim arendatorum çıxmır. Nə arend ödəyir, nə də çıxmır. Polis dedi ki, mən mülkü məsələyə baxmıram. İndi nə oldu? İndi nə oldu, mən mülkü məsələyə baxıram, mən memi dağıtmaq, sən gəlib baxırsan. Bu da bizim polisimiz. Prezidentin əmridir. Prezidentin belə əmr verə bilməz. Prezidentin adından danışmasınlar. Bax, beləcə pisgünə qovurlar bizi. Nə gecəmiz var, nə günümüz. Gələ gecənin yələ topu yataq sarı qədər gəlib mülkümüzü dağıtmasınlar. Bir ay bundan qalacaq, zaborladılar, hasaladılar, hamını qaçırdılar burada. Bir aydır bizi buradan yeməksiz, şiməksiz qoydular, bəsləyir, gəlib başımıza çıxmaq. Bu da bizim dövlətimiz. Nə deyim? Nəyiniyim? Zülfəli İsmailov deyir ki, bu prezidentin əmri. Bəli, prezidentin əmri sökməliyəm. Yox, prezidentin əmri ola bilər ki, yeni layihə həyata keçirilsin. Prezident amma prezident əmrində demir ki, adamlar içində olanlar... Gəl sənədə qalan, müqabilən bana razılığına gəl. Mənim gözüm üstə sök, nə evrəng istəyir elə. 130 adam qabrına qısılıb içəriyə çıx girib. 130 adam əgər indi küçüyə çıxsa, neyəcəksən Zülfəli müəllim? Bilmirəm neyə, lotudur da. Bu Zülfəli İsmailov. Mənə elə gəlirdi ki, biz sivil dövlətdə yaşayırıq. 20-ci əsr yaşayırıq. Arxada bir feodalizmdə yaşayırmış, xəbərimiz yox. Feodalların əlində bizim ömrümüz feodallardan asılırmış, arxadırsın. Keflərin əsir onu eləyirlər. Sizə təklif eləmiyik ki, buranın Büyünləri mənə deyibdi ki, qiyməti büyün mənə dedi. Dedim, sən bunu deyirsən, gəl pulunu apar. Sən mənə pul verir, hansı qiyməti verirsən mənə? Ha, mən sənə 2007 devlərinə verəcəm, 3 milyon obyektlərinə verir. Dedim, bak, şimdi bir oturaq söhbət edək. Gəl orada oturaq söhbət edək, mən dağıdacaq, sonra gəlir söhbət edəyərik. Bu da mənə sözü. Dağıdacaq, sözü ilə gəlir söhbət edəcəm. Araş, budur, budur vəziyyət bu yerdə. Kimə müraciət edək, heç kimə, imkan yoxdur. Ancaq öz mülkünü qorumalısan, öz əlinlə, quru əllərlə qorumalısan. Ayrı yeri yoxdur, mümkün deyil. Şimdi hal-hazırda obyektdə oturmuşsunuz ki... Qoruyuram, bəli. Gördüyünüzdə dağda-dağda gəlirlər. Baydı siz gedəcəksiniz buradan, yenə tökülüb gələcəklər. Polisinlə, baltalarla, lomlarınla. Siz gələn kim hamısı qasım gedir? Çadır qıraqdan da burada biz. Çadır qıraq sizdən bir yerdə. Beni çadır vurur, doğrudan çadır qıraq burada yatmalıyıq. Zahir yolumuz yoxdur. Neyini, aləmi hara aparır, mülkümü hara çıxarır? Neyiniyim, hara gedir? Sən bana pul ver, öləni şəhərək gedim, ev alım, köçüm və salınsa, evimə köçüm, küsədə gedim yaşayayım. Bu öz başınalıq yoxdur, gedim dilində əslə belə öz başınalıq yoxdur. Əvəz etməklə də heç bir şey... Heç bir şey, heç bir şey. Bir aydır biz gelib gəlirik, bir aydır gelib gəlirik, deyirəm, qarşı sizə pul istəyirəm. Mənim obyektivi ver, evimi ver, Allah sənə razı olsun. Deyir, biz o işə baxmadık. Yaxşı, pulumuzu verin, hələ pul birimini hesablanma gedir. Bir də gəlib usulü, gəlin sizə boyda pul verin.
Ha, belə iş görürlər. Çağır, otuzur, sivil adam kimi müraciət elə, qiymətini təqdim elə. Bizim kimi ölürüz, biz nə istəyirik, sən nə verirsən? Oturaq, ortaq məxrəcə gələk, ondan sonra yaşayın görürlər. Hər yer bir qiymətdir. Hər yer, kimi harada qıra bilirlər, kimi harada başını allada bilirlər, kimin harada zəif yeri var, oradan sıxıb onu ələ alırlar. Kimdə ki yoxdur, kimin də sənədənin böyle dirəni yarıb kırıb dağılır. Budur. Bugünkü də vəziyyət, hal qəzəb budur. Nə qədər müddətdir ki bu problemi yaşayırsınız? Bir aydır bağlı bağlı olan yaşayır. Bəli. Bir aydan qabaq bu borular gəlib çəkilir. Oldu, təşəkkür edirəm. Sağ olun. Özünüzü təqdim edin. Məzar İsmail. Hürmətli izləyicilər, mən canlı yayımı dayandıracağım indi. Çünki bu hadisədən sonra... Yaxasına içə, irəli, irəli. Nədir? Bu tərəf, burdan. Aha, mikrofon. Düz dayanın, zəhmət olmasın. Olar, olar, olar. Gidəyən olur. Takma ora, gidək, orada taxaq. Aa, oy. Takma sor. Gidə bilməyəcək yaxı. Yox, gidə bilməyəcəm elə. Hər yer Şuşa qırıqlarıdır. Bura. Keçək içəri. Hə, qanəsin, keç. Siz sağ verin. Keçin bu yana, bu tərəfə keçin. Üzü bizə dayanın. Aha, indi özünüzü təqdim eləyin. Dağıyıb Rəfiqə. Mən. Bura mənim obyektimdir. Neçə ildir bu, 15-20 ildir. Burada. İşlədirəm buranı. Hə. İndi sənəd yox, bir şey yox, çağırıblar ki, sökürük. Nə sənəd var, nə müqavilə bağlayırlar, nə də kompensasiya, heç nə. Heç nə, sökürük. Özü belə çox köbut-köbut gəliblər bugün. Deyir, bax, Sovetin işçiləridir. Zülfi. Zülfəli İsmailov. Da, Zülfəli İsmailov, hə. Kuvaldı ilə, zadla, rabocu gətirib, fəhlələr gətirib. Özü oranı gördü, necə qırdılar. Özdəki presi gəlməsəydi, media gəlməsəydi, televizyon gəlməsəydi. Onlar çünki hamısı birinci mən özümü yetirdim. Sağ olun. Hə, buranı da çəkəm. Mən durdum qabaqdan, dedim problem. Ayağımı basmayacaqsan bura. Dedi birinci sənin obyekti çəkəcəm indi. Mənə dedim. Hə, dedi baxar uqda. Dedim baxar. Hə, hə. O dedi, "Liş necəksən?" O dedi. Hə, oturub çayxanada və deyir ki, "Mən çay içəm, çay zad içmirəm. Prosto sadəcə stol qoydurub otuzdurub orada." Özünü belə danır ki, adam kimdir? Ki, dedim, boşum qoymadım mən bura bitdim. Dedi ki, sabah. Sabah kim? Sabah çökəcəm. İndi bugün avadanlıq adam apardı özünkünü. İndi sabah gərək burada oturaq da, yataq burada da qalaq gecəni. Sizin də qapını qırmışdılar? Yox, qoymadım ki. Ama durdum orada. Qırmağa cəhdirdilər. Hə, hə, kuvaldı ilə, belə kuvaldı ilə, çəkişlə, yekə. Gəldilər ona, mən qoymadım, getdi oranı söktü. Dağıtdı. Təşəkkür edirəm. Yeni sənəd yox, bir şey yox. Nə icra etmə dedi ki, hə, söküləcək. Deyirəm ki, necəyəm, sənə deyil, bir şey yox. Demir nəyin əsasında söküləcək? Deyir ki, park olacaq. Nə olacaq? Park olsun da, amma bir müqavilə bağla bu adamların başının üstünün olmayacaq ki. Heç nə, heç nə. Dedi ki, sonra dedim ki, kompensasiya nə olacaq? Dedi ki, qeyri yaşayış. Yaşayışçılara 2700 dedi, amma mənə qeyri yaşayışdır bura. Qeyri yaşayışdır, 3000. Kvadratına. 3000. Allah köməyiniz olsun. Rəsmi deyir, bu hamısı rəsmi deyir. Sözdə də hamısı. Amma ki, bazar qiyməti var. Şəhərin içidir. Əhmədə də, məsəl ki, mən baxmışam videolarda, evin göstərərsən. 20 kvadrat 198 minə, 20 kvadrat. Özdəki halda.
Əhmədin Sarayev ölkəsində. Mm-hmm. Sonra Qanlar dostluğundan Babək tərəfədə, Babək prospektində tərəfə 41 kvadrat, videoda var, 41 kvadrat yer 298 manat. Sizin kvadratınız? 298 min. Ha, bizimki 50-52. 52 kvadrat. Hı. Oldu, teşekkür ederim. Bunu görürsünüz, digital təmizdir, remontudur, təzə remont eləmişik. Təzə. Hələ bu remonta hələ qiriyyətlə 9 milyon yaxın xərcində çıxdı. Fikir verin, aşağıya qoluna, asalına, hamısına fikir verin, mən vəzəyətlə. Özətləyə görürsünüz, arkitektur. İndi hal-hazırda adi dört divarı verirlər, dört divar yaşayış yeri. Bura obyektdir, yaşayış yeri deyil. Adi yeri verirlər 2500-ə, 2400-ə, ən ucuzu 2200-ə kvadratı. Buna orada bir deyil axı. Buranın özəlimdən eləmişim, güzəl. Bura zibil xanaydı. Valla qanun düzəni görmürəm də, qanun çərçivəsində hərəkət eləyən olsun. Mən demirəm ki, gəlsin mənə milyar olsun. Buradakı yerə qonutmə danışdı ki, buranı çəkəcəm, birinci dirsəyim. Mən qoymadım ki, Təşəkkür edirəm, sağ olun. Gəlmək üçün gərək onlar hökmənin gərək əllərində kağızla gəlsinlər. Sənədlə. Sənədlə gəlsinlər ki, biz o sənədə baxaq ki, nəyə görə sökülür, plan gətirmək əllərində, hansı planı əsası, hələ hamı başlı-başına hərək edir. Təşəkkür edirəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırım ki, bugün Bakının Xətai rayonu ərazisində Yusif Səfərov küçəsi 24-76-ya dək olan bu xətt boyunca, bax görürsünüz, obyektlər, qeyri-yaşayış sahələri heç bir məlumatlandırma olmadan sökülüb və vətəndaşlar, sahibkarlar buna öz etirazlarını bildirirlər. Əraziyə mətbuat nümayəndələri gəldikdən sonra bu ərazi doluydu, yəni inanın polis əlindən tərpənmək olmurdu. Polislər, mətbuat nümayəndələri əraziyə gəldikdən sonra həm söküntünü dayandırdılar, həm də özləri çəkildilər. Bakı Şəhər İcra Hakimiyyətinin nümayəndəsi Zülfəli İsmailov hazırda qarşıdakı kafedə əyləşib, lakin həmçinin Xətai rayon icra hakimiyyətinin nümayəndəsi, lakin baş verən hadisələrlə bağlı hər hansı münasibət bildirmək istəmir. Nəzərinizə çatdırım ki, dünyanın hər yerində parklar salınır, layihələr həyata keçirilir. Məsələn, bu yaxınlarda mən Avropada həyata keçirilən bir layihəni gördüm. Vətəndaş öz evindən köçmək istəmir, balaca bir evdir. Onun ətrafında körpü tikilib, evə dəyilməyib. Çünki bu vətəndaşın haqqıdır, bu vətəndaşın hüququdur. Hüquqlarınızı bilin ki, haqlarınızı bilin ki, onları kimsə tapdalamasın. Bütün başınıza gələn hər bir qanunsuzluqlara qarşı məhkəmələrə müraciət edin. Müraciət edin ki, hüquqlarınız qorunsun. Təşəkkür edirəm hər birinizə, bizi izlədiyinizə görə. Paylaşın və abunə olun ki, Azərbaycanda baş verən İctimai, siyasi hadisələr, məhkəmə, qalmaqallı məhkəmə prosesləri, vətəndaş-məmur münasibətləri, eyni zamanda onlar arasında baş verən narazılıqların yoluna qoyulması, həmçinin alınacaq qərarların nəticəsini məhz bizdən Azad Media TV olaraq öyrənə biləsiniz.